Arkadaşlar, şəhriyar gördüyünüz kimi qıpqırmızıdır. Niyə görəsən? Birinci Elə bildim maşına yetişməyəcək. Birinci Almayacaq. səbəbi effekti, ikinci səbəbi rasxod deməli. 2000, 3000. Çəkil, çəkil. Danışdığım 2000. Uşaqlar, bir dənə göstərim də bu Biraz xalçanı. verəcəksən. Sən özün də bir çəkil. Çəkildi. Uşaqlar, 3 dənə ev, yeni evimiz üçün xalça aldıq İpəkçi halıdan. O qədər möhtəşəm xalçalar almışıq ki, YouTube-da baxarsınız, ətraflı evdə də görəcəksiniz. Tam Pinterest xalçalarda bildiyiniz otaqlarımızda çox gözəl görsənəcək. Elə gəlin burdaykən birini göstərim. Baxın, qonaq otağımız üçün Bunun böyük. belə bir bunun böyüyü Pinterest xalçası aldıq. Deməli bunun özəlliyi nədir arkadaşlar? Görün necə gözəl görsən. Çay, kofe dağıldı üstünə. Bir də yumağa göndərmək ehtiyac yoxdur. Yaş nəm salfetka ilə silirsiniz ya əski ilə, vəsə bir dənə ləkə belə qalmır. Yup yumuşaqdır. Gözlə həyatım, bir aldığımı.